Gənclər Fondunun dəstəyi ilə keçirilən intellektual klubların Gənclər Liqasının Gəncədəki komandalar arasında 3-cü tur oynanılıb. Yarış Heydər Əliyev mərkəzində reallaşıb. Ölkənin ən böyük intellektual yarışının Nizami yurdunda baş tutan oyunlarında 13 komanda mübarizə aparır. 16-29 yaş aralığındakı məktəbli və tələbə gənclərin qatıldığı liqada komandalar verilən suallara doğru cavab verərək 4-cü, yəni sonuncu tur üçün mövqelərini yaxşılaşdırmağa çalışıblar. Ümumilikdə Respublikanın 57 şəhər və rayonunda keçirilən intellektual klubların Gənclər Liqasında 5000-dən çox gənc və 700-dən artıq komanda qüvvəsini sınayır. Yekunda ən çox xal toplayan komandalar daha sonra zona üzrə biliklərini yoxlayacaqlar. Burada isə ən yaxşı nəticə göstərən kollektivlər 11-12 iyun tarixlərində Bakıda böyük final mərhələsində mübarizə aparacaqlar. Layihənin məqsədi ölkədə belə deyək də, intellektual səviyyənin artırılmasına dəstək göstərmək, intellektual oyunlara marağı artırmaq və gəncləri bu mövzuda belə deyək, inkişaf etdirmək və təşviq etməkdir. Ümumilikdə sırf bu layihənin məqsədi də ölkənin ən güclü intellektual komandalarını müəyyən etmək və onları böyük finalda bir növ yarışdırmaq və ən yaxşı komandanı müəyyən etməkdir. Bizim müşahidələrimiz onu göstərir ki, biz inanırıq ki, Gəncəni ən azı iştirak edən komandaların yarısı böyük finalda təmsil edəcəklər.